Reala baxırsınız, Qubadlıdan xəbər veririk. Az öncə Zəngilanda mina təmizləmə əməliyyatını sizə göstərdik. Hazırda isə Qubadlıda, daha doğrusu Xanlıq ərazisindəyik. Burada da ərazilər minalardan təmizlənir. Və istərdik ki, bu haqda bizə daha ətraflı məlumatı Anamanın supervizori Cəlaləddin Əliyev məlumat versin. Xoş gördük, müəllim. Xoş gördük. Biz hal-hazırda Xanlıq qəsəbəsinin yəni əkin sahələrində administrativ ərazimiz yerləşir. Bu gördüyünüz xəritədə, deməli, skeç xəritədə ərazi əməliyyat apardığımız ərazinin şəkli göstərilmiş və bu işarələr hamısı işlənmiş iş xətləridir, işlənmiş ərazidir. Burada iş xətləri də göstərilib. Ərazinin təqribən 12 gündə əməliyyat aparırıq. Bu 12 gündə gündə 55.7% təmizlənmə faizimizdir. Amma ümumi ərazinin 48.7% təmizlənib. Yəni ki, mina və sursatlardan təmizlənib ərazi. Əkin üçün yararlı torpaqlardır. Hal-hazırda sahədə yeraltı təmizləmə əməliyyatları operatorlarımız tərəfindən aparır. Yəqin ki, hamınız görür, iş xəttlərində işləyir cütlükləri. Ərazinin deməli qərb, şərq tərəfi və bir də şimal tərəfi nəməlum ərazidir. Aşağı isə cənub hissəsində, şərq hissəsində en sahili hərbi hissə, bir də bizim tərəfimizdən təmizlənmiş və əkilmiş əkin sahələri vardır. Deyəcəm bu qədər, başqa bir söz. Çox sağ olun ətraflı məlumata görə. Belə biz yenə qeyd edim, Qubadlının Xanlıq ərazisindəyik. Burada Anamanın əməkdaşları təmizlənmiş əraziləri bizlərə göstərir və aşkar edilmiş, partlamamış hərbi sursat, minaları aşkara çıxardır və təxminən bir neçə dəqiqədən sonra həmin təhlükəli partlamamış hərbi sursatı və minaları zərərsizləşdirəcək. Bunu da irəliyən saatlarda sizə çatdırmağa çalışacaq. Realda qalın, yardım izləyin.